Allah sənə salam göndərir. Allah sənə dəvətnamə göndərir Ramazanda, adından təkbətək. Namə yazır. Niyə adamın sevincdən ürəyi partlamasın ki? Allah məni adımdan yazıb, məktub göndərib, gəlir sənə süfrəyə. Bu sevinci qiyamətdir Allah. Bir başqa bir abuha var. Mən sizə bir söz deyim. Ramazan ayı ki gəlir gedir ha. Bəhrəsini hiss eləmək istəyirsinizsə ki, nə qədər bəhrə qazanmışsınız. Hər gün bir dənə özünüzə baxarsınız. Gör, Allaha olan sevgimiz artıb yoxsa yox. Ramazan xüsusiyyəti budur. Sevgin artmalıdır. Valla bu necə olur mənə deyirsiniz, deməyin də, qəlbinizə müraciət edin də, indi ola bilər suallar verirsiniz orada, mən də görmürəm sizi. Ne, bu bilirsən də yəni, bunu bilir də insan necə sevgim artıb yoxsa. Fikir versən, bir, bəzi vaxtlar bir Allah deyəndə adamın qəlbi titriyir, bu sevginin artmasıdır da. Bu sevginin artmasıdır insan. Bir həddə gəlir bəzi vaxtlar çatır ki, Allah qəlbində bir dənə kəlmə dilindən çıxan kimi nə olur? Titriyir bədəni. Ramazanda fikir verin, hər gün də buna fikir verin ki, sevgim artdı yoxsa yox, çoxaldı yoxsa yox. Düşürdüm mövzunu aşağı, başqa yol deyim sizə. Bir dənə qəlbinizə müraciət edin, əhl-i beytini sevirsiniz də. Ramazanın bir dənə xüsusiyyəti var ki, daha çox sevəcəksiniz əhl-i beyti. Peyğəmbəri daha çox istəyəcəksiniz. İmam Zamanı, İmam Hüseyni, Xanım Fatimə daha çox sevəcəksiniz. Bunu verir Ramazan. Bizə niyə? Allah öz sevgisini belə göstərir. Allah sənə olan sevgisini, sənin olan sevgisini sənə göstərir. Kamil insanlara qarşı qəlbində məhəbbəti artırır. Onu hiss elədiniz, bilin ki, məhəbbət çoxalıb Allahla sənin aranda. Bunlar yollar dedim ha sizə, inşallah bunları dinləyirsiniz də. Bunları Allah mənim qabağıma sizə görə çıxardım, mən günahkar, bəndə bunları taxa bilməzdim. Yol dedim ha sizə. Bar Ramazanın hər günü bir dənə qəlbi və müraciətlə, gör, Əhl-i Beytin adı gələndə halva bax. Gör, nə dəyişikliyi baş verir, nə olur.